Azərbaycanda daha iki vəzifəli şəxs həbs edildi. Baş Prokurorluq və Səhiyyə Nazirliyi keçirilən əməliyyatla bağlı məlumat yaydı. İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumatda olacaqsınız. Hər vaxtınız xeyir olsun. Hörmətli tamaşaçılarımız, saatın əsas xəbərlərini təqdim edirik. Studiyada xəbər bələdçiniz isə mənəm, Jailə Ədilova. Anonslara diqqət edək, daha sonra təfsilatı ilə. Gizli qalan erməni cinayətləri ortaya çıxır. Xocalıda kütləvi məzarlıqdan daha 5 nəfərin meydinin qalıqları aşkarlandı. Respublika Narkoloji Mərkəzində əməliyyat. Səhiyyə müəssisəsinin direktor və mavini cinayət üstündə yaxalandı. Şabranın Aygünlü kəndinin Sovet dövründən qalma yolları nə vaxt təmir olunacaq? İndi isə daha ətraflı təqdim edirik. Ərazi bütövlüyü və suverenliyimizi tam bərpa etməyimiz illər boyu gizli qalan erməni cinayətlərinin də gün üzünə çıxmasına şərait yaradıb. Belə ki, Xocalıda aşkarlanan kütləvi məzarlıqdan daha 5 nəfərin meydinin qalıqları tapılıb. Baş Prokurorluq bununla bağlı məlumat verib. Fevralın 21-də işğaldan azad olunmuş Xocalı şəhərinin mərkəzində keçmiş xalça fabrikinin yaxınlığında aparılmış əsaslı bərpa quruculuq işləri çərçivəsində qazıntı işləri zamanı kütləvi insan qalıqları basdırılmış vəziyyətdə aşkar olunmuşdur və bu faktla bağlı Baş Prokurorluğun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsi tərəfindən araşdırmalara başlanılmışdır. Bugün həmin kütləvi məzarlıqdan 5 insan qalıq, 5 insana aid olması ehtimal olunan qalıq aşkar olunmuşdur və bununla da həmin kütləvi məzarlıqdan aşkar olunmuş insan qalıqlarının sayı ona çatması ehtimal olunur. Bu insan qalıqlarından ikisi az yaşlıya məxsus olması ehtimal olunur. Qeyd olunan məzarlıqdan aşkar olunmuş sümük fraqmentləri, o cümlədən digər maddi sübutlar hamısı qablaşdırılaraq müvafiq qaydada ekspert və digər xüsusi təhsilə malik şəxslərin iştirakı ilə götürülərək qablaşdırılmışdır və aparılmış müayinələr zamanı müəyyən olunmuşdur ki, qeyd olunan şəxslər işgəncələrə və qeyri-insani rəftara məruz qalmışdır. Hazırda Baş Prokurorluq tərəfindən aidiyyatı qurumlarla birgə araşdırma tədbirləri davam etdirilir və bu araşdırma tədbirləri müvafiq qaydada digər qurumlarla birgə aparılır. Nəticəsi barədə ictimaiyyətə əlavə məlumatın verilməsi təmin olunacaqdır. Xəbər verdiyimiz kimi, Respublika Narkoloji Mərkəzində əməliyyat keçirilib. Səhiyyə müəssisəsinin baş direktorunun və müavininin qanunsuz əməlləri ifşa edilib. Ətraflı sıradakı sujetdə. Rüşvət almaqda ittiham olunan vəzifəli şəxslər cinayət məsuliyyətinə cəlb olunub. Baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində Səhiyyə Nazirliyinin Respublika Narkoloji Mərkəzi Publik Hüquq Şəxsin vəzifəli şəxsləri saxlanılıb. Mərkəzin baş direktoru Elşən Mustafayev və müavini Zamin Əliyev barəsində cinayət işi başlanılıb. İstintaq zamanı Elşən Mustafayevin müavini Zamin Əliyev ilə qabaqçadan əlbir olub, narkoloji mərkəzə pasientlərin qəbul edilərək aidiyyatı şöbələrə yerləşdirilməsi, müayinələrin aparılması və digər məqsədlərlə ayrı-ayrı şəxslərdən müxtəlif məbləğlərdə pul vəsaitini rüşvət qismində almalarına və əvvəlcədən əldə edilən razılığa uyğun şəkildə aralarında bölüşdürmələrinə əsaslı şübhələr müəyyən edilib. Həmin şəxslərin qanunazid əməlləri əməliyyat texniki tədbirlərlə təsdiq edilərək onlar cinayət başında yaxalanıb və aparılan axtarışlarla iş üzrə əhəmiyyət kəsb edən sənədlər və digər maddi sübut götürülüb. Toplanan ilkin sübutlar əsasında hər iki şübhəli şəxs barəsində prokurorun təqdimatı əsasında məhkəmənin qərarı ilə həbs qət imkan tədbiri seçilib. Hazırda cinayət əməllərinin törədilməsində iştirak edən digər şəxslərin müəyyən edilməsi istiqamətində tədbirlər davam etdirilir. Yaxın Şərq partlamağa hazır barıt çəlləyinə dönüb. İsrail-Həməs müharibəsinin odu hər an bu fitili alışdıra bilər. Bununla da bölgə Ərəb ölkələri ilə İsrail eləcə də dəstəkçiləri arasında müharibə meydanına çevrilir. Hər nə qədər qarşısını almağa çalışsalar da, İsrail ilə Livan arasında gərginlik pik həddədir. Artıq sərhədə əlavə qüvvələr yığılır. Amerika Birləşmiş Ştatları isə deyilənə görə bu vəziyyətdən olduqca narahatdır.
Livan sərhədində Hizbullah hərbi qruplaşması ilə İsrail qüvvələri arasında qarşı durma davam edir. Yerli mətbuatın məlumatına görə İsrail Livanla sərhəddə tanklar və zirehli texnika yerləşdirib. Regiona əlavə qüvvələr də cəlb olunub. Hizbullah isə hərbi əməliyyatları gücləndirməyə davam edir. Qeyd edək ki, İsrailin yuxarı Qalileyanın sərhəd bölgəsinə texnika yerləşdirməsi tərəflər arasında hərbi əməliyyatların intensivliyinin artması ilə əlaqələndirilir. Amerika Birləşmiş Ştatları isə İsrailin Livana müharibə elan etmək ehtimalından narahatlığını bildirib. I am not going to comment on leaked reports even ostensibly to your Mən mediada yayılan informasiyaları şərh edə bilmərəm, lakin vurğulamaq istəyirəm ki, biz İsrail-Livan sərhədində baş verən hücumlarla bağlı narahatlıqlara son qoymağın yeganə yolunun diplomatik yol olduğuna inanırıq. İsrail hökuməti diplomatik yolla həllin tərəfdarı olduğunu bildirib. Biz regionda bu məsələni izləməyə davam edəcəyik. The diplomatic path is the best way to seek a resolution and that's what we'll continue to engage in. Qeyd edək ki, İsraillə Həmas arasında münaqişə başlayan gündən Hizbullah hərbi qruplaşmaya dəstək olmaq məqsədi ilə Livanın cənub sərhədi boyunca İsrail ordusu ilə mübarizə aparır. Hücumlar nəticəsində İsrail tərəfindən 6 mülki şəxs, 10 əsgər, Livan tərəfindən isə 286 nəfər həlak olub. Hörmətli tamaşaçılarımız, xəbər verdiyimiz kimi Bakıda Gülüstan Sarayında Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində Nazirlərin 10-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində Nazirlərin 2-ci iclası keçirilib. Prezident İlham Əliyev tədbirdə çıxış edib, indi tədbirdən olan görüntüləri təqdim edirik. To host this global event on climate change demonstrates our will. We must be praised for that and not attacked. We did not do anything wrong, but as soon as the decision was made, immediately we faced a coordinated, consolidated, and very unfair attack on us. There have been many attacks on Azerbaijan in the previous years. We have a very thick skin. We can protect ourselves, but I just want to inform you that the decision, a unanimous decision, to organize COP29 in Azerbaijan is a sign of respect of international community to our country and our willingness to be host and to contribute demonstrates our green agenda. So I will conclude now and once again thank you for being with us and using this opportunity like to invite you all to be our partners on this important journey to COP29. Thank you. Dəyərli tamaşaçılarımız, xəbər verdiyimiz kimi Bakıda Gülüstan Sarayında Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində Nazirlərin 10-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində Nazirlərin 2-ci iclası keçirilib. Prezident İlham Əliyevin tədbirdən çıxışını təqdim etdik, izlədiniz. Buraxılışımız isə davam edir. Bugündən ölkəyə gətirilən benzin gömrük rüsumundan azad olunub. Bununla bağlı Başnazir Əli Əsədov yeni qərar imzalayıb. Sənədə əsasən daha hansı güzəştlər nəzərdə tutulub, bunu isə sıradakı sujetdən biləcəksiniz. Azərbaycana idxal olunan benzin üçün aksiz vergisi kəskin azaldılıb, gömrük rüsumu ləğv edilib. Bu, Nazirlər Kabinetinin Xarici İqtisadi Fəaliyyət Mal Nomenklaturası idxal gömrük rüsumlarının dərəcələri və ixrac gömrük rüsumlarının dərəcələrində etdiyi dəyişiklikdə əksini tapıb. Baş nazir Əli Əsədovun yeni qərarına əsasən, bugündən ölkəyə idxal olunan benzin gömrük rüsumundan azad edilib. Bundan əlavə, Nazirlər Kabinetinin ölkə ərazisində gətirilən aksiz malların aksiz dərəcələri ilə bağlı qərarında da dəyişiklik edilib. Yeniliyə əsasən 2024-cü ilin sonuna qədər aviasiya benzinləri istisna olmaqla mühərrik benzinlərin hər tonu üçün aksiz vergisi 200 manatdan 1 manata endirilib. Eləcə də benzin emalında istifadə olunan qazoylara görə yanacaq növlərində aksiz vergisi 80 manat müəyyən edilib. Bəzilərində isə bu rəqəm 2024-cü ilin sonuna qədər 1 manata endirilib.
Ötən ay axtarışda olan 277 nəfər sərhəddə saxlanılıb. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə həmin şəxslər aidiyyatı qurumlara təhvil veriliblər. Qurum həmçinin sərhədlərimizi pozmaq istəyən xarici vətəndaşların sayını da açıqlayıb. Fevral ayında dövlət sərhədini pozduqlarına görə 41 nəfər saxlanılıb. Bu barədə Dövlət Sərhəd Xidmətindən məlumat verilib. Bildirilib ki, saxlanılanlardan 12-si Azərbaycan, 11-i Pakistan, 7-si İran, 3-ü Əlcəzair, 3-ü Şri Lanka, 2-si Hindistan, 2-si Mərakeş və 1-i isə İraq vətəndaşı olub. O cümlədən 13 nəfərin saxtalaşdırılmış pasport, özgəsinə məxsus sənədlə dövlət sərhədini keçməyə cəhdinin qarşısı alınıb. 833 nəfər isə sərhəd rejim qaydalarını pozduqlarına görə saxlanılaraq barələrində müvafiq tədbirlər görülüb. Həmçinin hüquq mühafizə orqanları tərəfindən axtarışda olan 277 nəfər saxlanılaraq aidiyyat orqanlara təhvil verilib. Ölkədən çıxışı qadağan olunan 395 nəfərin ölkəni tərk etməsinin, girişi qadağan olan 16 nəfərin ölkəyə daxil olmasının qarşısı alınıb. Sərhədçilərimiz tərəfindən 102 kilogram 250 gram narkotik vasitə və narkotik tərkibli güclü təsir edici vasitə hesab edilən 1265 ədəd həb aşkarlanaraq dövriyyədən çıxarılıb. Ümumi dəyəri 1.130.696 manat olan qaçaq mal, o cümlədən patron, külli miqdarda Amerika Birləşmiş Ştatları valyutası, nərə balığı, dərman preparatları, ətir və tütün məmulatları saxlanılıb. Sıradakı sujetdə çoxuşaqlı ailənin çətin yaşayışından bəhs edəcəyik. O ailə ki, başçısını 4 il əvvəl itirsə də, buna görə heç bir müavinət almır. 16 yaşlı oğlu isə işləmək məcburiyyətində qalıb və bu səbəbdən də məktəbdən uzaqlaşdırılıb. Bərdədə çox uşaqlı ailə tavanı, döşəməsi olmayan binada yaşayır. Maddi imkanları aşağı olan bu ailə 25 ildən çoxdur ki, bu tikilidə küçə heyvanları ilə birlikdə yatıb dururlar. Bərdənin Sumotski adlanan ərazisində müvəqqəti məskunlaşan Laçın rayon məcburi köçkün olan gördüyünüz bu ambarda yaşayan ailənin qış aylarında vəziyyəti daha da ağır olur ki, binanın dam örtüyü olmadığından yağış suları yaşayış evinin içərisinə tökülür. Mən vəziyyətim budur. Qonşu var, o çümeliyir da ilə bir. Çümeli yeriyirlər. Nə sosial, nə yetim pul almıram. Elyana Vəliyeva 4 ildiki həyat yoldaşını itirib. Ailənin böyük uşağı 16, kiçiyi isə 4 yaşındadır. Ailənin çətin durumu uşaqları təhsildən yayındırıb. Evin böyük oğlu işlədiyindən məktəbə gedə bilmir. Onların ailə problemləri çox olduğuna görə, ailədə dolanışıq olmadığına görə nə işləyirlər. Onun üçün də çox müraciət eləmişik. Yəni, ailənin heç bir yerdən gəliri yoxdur. Yəni, məcburiyyət qarşısında 15 yaşlı uşaq işləyir. Məktəbə davamiyyət olmadığına görə 2 ay öncə təhsildən kənarlaşdırmışıq. Məsələ ilə bağlı qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən bildirildi ki, Laçın rayonunun Qalaça kənd sakini Vəliyeva Elyana Yaqub qızı, anası, qardaşı və 5 övladı ilə birlikdə Bərdə rayonunda məskunlaşıb. Onun həyat yoldaşı Azərbaycan vətəndaşı olmadığı üçün övladları məcburi köçkünlər üçün nəzərdə tutulan güzəşt və imtiyazlardan yararlana bilmirlər. Ailənin hazırki vəziyyəti nəzərə alınaraq onlara Dövlət Komitəsinin bölgələrdə yerləşən mənzil fonduna uyğun boş yaşayış sahələrinə köçmək təklifi olunub. Lakin ailə bu təklifdən imtina edib. Məcburi köçkünlər üçün mənzillər yalnız işğaldan azad edilən ərazilərdə tikilir. İşğaldan azad olunan ərazilərin bərpa tikinti qrafikinə uyğun olaraq mərhələli formada inşa edilən evlərə ailələrin köçürülməsi zamanı Elyana Vəliyevanın və ailə üzvlərinin qeydiyyatda olduqları kənd üzrə köçürülməsinə qanuna uyğun formada baxılacaq. Ailəyə sosial yardım verilməsi ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Sosial Müdafiə Fondundansa bildirildi ki, Vəliyeva Elyana Yaqub qızı ilə telefon əlaqəsi yaradılaraq, ona ailənin sosial yardım almaq hüququnu müəyyənləşdirilməsi üçün suallar verilib. Məlum olub ki, ailə indiyədək ünvanlı dövlət sosial yardımla bağlı elektron qaydada müraciət etməyib. Elyana Vəliyevanın anası yaşa görə müavinət alır, özü isə 8 yaşındakı uşağa qulluq edən şəxsdir. Həmçinin Elyana Vəliyeva ailə başçısını itirməyə görə müavinət düşündə müraciət etməyib. Ümid edirik ki, aidiyyəti dövlət orqanları acınacaqlı vəziyyətdə yaşayan bu ailəyə tezliklə dəstək olacaqlar.
Ev doğulmaq və ölmək üçündür. Əsl həyat yollardadır, deyir böyük şair Nazim Hikmət. Elə Şabranın Aygünlü kəndinin yollarına baxanda da buranın sakinlərinin keşməkeşli həyatını görmək olur. Sovet dövründən sonra asfalt üzünə həsrət qalan kəndin yolları bərbat vəziyyətdədir. İnsanlar qış aylarında bu ərazidə palçıq əlindən keçə bilmir, avtomobillər isə həmin yollardan keçmək üçün çıxılmaz vəziyyətdə qalır. Görək, mövcud vəziyyətlə bağlı bələdiyyə sədri nə deyir? İzləyək. Yollarımızdan danışmana dəymir. Bərbat gündədir, bərbat gündə. Dəfələrlə bu rayon icra başçısı iclasa da gələndə demişik, hələ belə də demişik. Baxan yoxdur, konkret baxan yoxdur bizim yollarımıza. Məktəbimizin yolu da pis gündədir. Deyə, ara yollarımız var belən kimiş. Suluqdur, palçıqdır. Xaçmaz yoluna çıxa bilmirik. Biz gedib Gəndaldan fırlanıq. Haradasa 12-13 kilometr. Əlavə yol gedirik. Yağış oldu, qar oldu, qardaş, gedmək olmur. Öz vəsaitimiz hesabına hələ bu yollara bir neçə dəfə daş da tökmüşük. Ərəbələ gəlsən, ərəbə sınır, maşınla gəlsən, maşın sınır. 84-cü ildə Sovetlər Birliyində yarıya kimi, indi görəcəksən, asfalt olmuşdu, o da dağıldı, getdi. Yol bərbad olduğuna görə çətinlik çəkirik. Yollarımızda özümüz, öz gücümüzə təmirləmişik, bizə heç kəs kömək eləmir. Təmirləyirik, ancaq gəlir ki, yenə də palçıq olur. Xəstəmiz olur, apara bilmirik rayon, məsələn, qonşu rayonlar, məsələn. Və yaxud da rayondan gəlişimiz belə deyək, çətin olur, gedişimiz çətin olur. Quyular var, çalalar var, maşınlarımız islahatdan çıxır, maşınlar gəlmir, təksi gəlmir, təksi çağırırıq gəlmir, skor çağırırıq gəlmir. Neçə illərdə elə belədir. Çox narahat yerləri özünün cəmatlığa yığılmış olur, dəstə-dəstə. Dağılan yerləri, çökən yerləri düzəltmişik. Mən axır bu kəndə gələndən 30-35 ildir, mən hələ bu yolları elə demək olar belə görmüşəm. Bu yol bələdiyyənin balansında deyil. Ancaq ona baxmayaraq, bələdiyyə mütəmadi olaraq bu yollara doğranmış daş deyək də, şebel deyək, çıngıl deyək, dəfələrlə remont olunub, məktəb yolları remont olub, uşaqların gedişin, gəlişinin rahatlığı üçün. İndi hal-hazırda bu yolların təmiri bələdiyyənin imkanı daxilində deyil. 5 kilometr yoldur. Bundan əvvəl demək olar ki, 2018-ə qədər şollar suyunun xətti idi, yollar idi, hamısı bunlar bələdiyyənin balansındaydı. Ancaq o şollar xətti də bizdən alındı, yollar da bizdən alındı, verildi yol dairəsinə. Bu yaxınlarda müqavilə də imzalandı, bizim kənddə layihəyə düşdü, o cümlədən Günəşli kəndində layihəyə düşdü. 2026-cı ilə nəzərdə tutulub. Hyundai avtomobillərinin ölkəmizdəki rəsmi distribütörü Auto Azərbaycan şirkəti 7-ci nəsil tam yeni Grandeur və Sonata modellərinin rəsmi təqdimat mərasimini keçirib. Tədbirdə brendin istər qlobal, istərsə də ölkədə avtomobil sektorunda əldə etdiyi ən son dinamik tendensiyalardan bəhs edilib. Fevralın 29-unda Hyundai avtomobillərinin ölkəmizdəki rəsmi distribütoru Auto Azərbaycan şirkəti 7-ci nəsil tam yeni Grandeur və Sonata modellərinin rəsmi təqdimatını edib. Sizinlə olmağınıza görə təşəkkür edirəm və Auto Azərbaycan şirkəti adından salam edirəm. Представить два прекрасных наших флагманских моделей. Hyundai Grandeur və Sonata modelləri ölkədə ilk dəfə avtomobil təqdimatı üçün özəl bəstələnmiş musiqili şou ilə nümayiş etdirilib. Texnoloji baxımdan bütün meyarlara cavab verən, dünyanın qabaqcıl şirkətlərindən biri olan Hyundai bütün standartları özündə əks etdirir.
müasir dizayn, səs keçirməz şüşələr rahatlığınızı və təhlükəsizliyinizi təmin edəcək. Yedinci nesil tam yeni Grand Air modeli 2023-cü ilin aprelin 24-də 2023 Red Dot Design mükafatını kazanarak dünya səviyyəsində dizayn liderliyini təsdiqləyib. Yeni nesil Grand Air modelinin spesifik xüsusiyyəti sürətlər qutusunun sükan çarxının arxasında olmasıdır. Yeni sanata modelinin üç müxtər çolasında ölçəlirəm. Bugün ölkə istismaliyyətinə təqdim etdiyimiz modellər 7-ci nəsil tam yeni Grand Air və yeni Hyundai Sonata modelidir. Hər iki model Hyundai'nin dizayn fəlsifəsinə əsaslanır və qeyd edim ki, 2023-cü ilin aprel ayında Hyundai Grand Air beynəlxalq Red Dot dizayn mükafatına qalib olub. Avtomobillər ümumiyyətlə ən son innovativ texnologiyaların tətbiq olunub və bütün bu texnologiyalar alıcıların rahatlığı və təhlükəsizliyi üçün təmin olunub. Ölkəmizdə Grand Air modeli 1.6 turbo hibrid kaliografi və standart komplektasiya seçimlərindən, Hyundai isə 2.0 hibrid və benzin mühərrik komplektasiya seçimlərindən öz alıcılarına təqdim olunur. Yeni dizaynda təqdim olunan Sonata 2019-cu ildə təqdim edilmiş 8-ci nəsil Sonata modelinin imicini dəyişdirir. İdman üslubunda aşağı əyilmə, agresiv kupeyə bənzər dizaynı, sinifdə lider xüsusiyyətləri və gələcəyə yönəlmiş innovativ yenilikləri ilə mütərəqqi bir model kimi yenidən doğulub. Belə hörmətli tamaşaçılarımız, saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla bizi Azerspace B2 vasitəsilə həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekom, Setinet-də 10-cu, Connect TV-də 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda 22-ci kanalda. Ailə TV-də IP yayımda 8, rəqəmsal yayımda 17, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Kanalımızı axtarış verməklə tapıb izləməyə davam edin. Növbəti xəbər buraxılışlarımızda yenidən görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.